Stiller. Vətən sadəcə torpaq deyil. Vətən həm də insandır. Biz dünyaya bu sevgi ilə gəlirik. Sonra ailəmizi, dostlarımızı, ətrafımızdakı insanları sevirik. Vətən tanıdığımız, tanımadığımız adamlardır. Vətən həm də bayraqdır. Ən böyük vətənpərvərlik öz işini peşəkar şəkildə görməkdir. Erməni kəşfiyyatçısı Azərbaycana gəlib. 30 il ərzində Cəbrayılda, Füzulidə əkdikləri narkotikləri ölkəmizə keçirmək istəyirlər. Əməliyyatın adını çətin hədəf qoyuram. Qrupun rəhbəri də Fuaddır. Oldu, cənab general. Bəs bu qətli yerinə yetirən kimdir və kimlərdir? Ağa İrəvan, bunlar bizim izimizə elə düşüblər. Bizi xadam var adam izləyirlər. Cək! Bunlar bizi əllərinin içi kimi tanıyır, baba. Bugün akşam 8-də malı keçirirlər. Saxla! Həbs olmuşsun. Biz elə bilmişdik ki, həmin partlayışda o öldü. Demə sağ imiş. Həyullah. Həyullahını tapmağın heç olmasa ilkin yolunu müəyyənləşdirmək lazım. Harada Həyullah? Şəkətər sayır. Qarabağda müharibə bitsə də burada davam edir. Ufuat, ölməyibsən, öldür.